Vəkillər Kollegiyası və Milli Məclisin üzvlərinin Yevlax şəhərində vətəndaşlarla görüşü təşkil edilib. Görüşdə Mingəçevir və Yevlaxdan olan az təminatlı ailələr üçün hüquqi yardım göstərilib. Milli Məclisin deputatı İlham Məmmədov bildirib ki, bu cür görüşlər ölkə başçısının tapşırıq və tövsiyələrinə uyğun həyata keçirilir. Müraciət edən vətəndaşların bəzilərinin problemini yenidən həll etmək mümkün olsa da, digər məsələlərin həllində hüquqi yardımın göstərilməsi vacibliyi yaranır. Yevlax şəhərinin və Mingəçevir şəhərinin imkansız ailələrdən olan insanları, şəhid ailələrinin, qazilərin problemlərinin həll istiqamətində hüquqi, pulsuz hüquqi yardım göstərilməsi aksiyasıdır. Bilirsiniz, bu aksiyanın keçirilməsi həm də mənəvi tərəfi var. Çünki möhtərəm cənab prezidentimizin tapşırıq və tövsiyələri hər bir məmurdan, hər bir millət vəkilindən, hər bir vəzifə tutan insandan tələbi budur ki, vətəndaşları dinləmək, onların problemlərinin həlli üçün yardım göstərmək, o hüquqi yardım da ola bilər, o mənəvi yardım da ola bilər.